Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Və mən hər zaman deyirəm ki, Azərbaycan çox zəngin ölkədir. Sərvətləri var, təbiəti var, amma bizim ən böyük sərvətimiz Azərbaycan xalqıdır, Azərbaycan insanıdır və sizin kimi oğullar, doğrudan Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişib. Belə analar var ki, belə oğullar yetişdirib və belə xalqla, belə əskərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qaytarırıq. Mütləq və Qarabağın hər bir kəndində, hər bir şəhərində Azərbaycan bayrağı dalğalanacaq. Ona görə bir daha mən sizə öz dərin minnətdarlığımı bildirirəm. Mən bilirəm ki, Heydər Əliyev Fondunun əməkdaşları daim sizinlə ünsiyyətdədir. Və bir daha sizə əmin etmək istəyirəm ki, hər bir problemin həllində biz bütün əlimizdən gələni eləməyə hazırıq. Və siz müraciət edirsiniz, bilirəm ünsiyyətdəsiniz. Hər bir problemin həllində şəxsən özüm diqqəti olacaq və ən yüksək səviyyədə mümkün olan köməyi mən göstərəcəyəm. Çox sağ olun. Siz sağ olun.